İclasda çıxış edən Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasının rəhbəri Azər Xəlilov qeyd etdi ki, Teleradio məhsullarının tamaşaçı auditoriyasının maraqlarına uyğun yüksək standart və keyfiyyətlə hazırlanmasında Bədii Şura üzvlərinin tövsiyə və məsləhətləri əhəmiyyətlidir. Prezident İlham Əliyevin Azərbaycan dilinin saflığının qorunmasına dair fərmanlarına istinadən qeyd edildi ki, televiziya qarşısında dayanan mühüm vəzifələrdən biri də Azərbaycan dilinin efirdə düzgün istifadə edilməsidir. ATV-nin Bədii Şurasının sədri Etibar Babayev çıxış edərək bildirdi ki, Bədii Şura üzvləri televiziya rəhbərliyi tərəfindən formalaşdırılmış vəzifələri nəzərə almaqla teleradio verilişlərinin hazırlanması və tamaşaçı auditoriyasına bədii estetik formada çatdırılmasına öz məsləhətləri ilə kömək edəcəklər. Azərbaycan Kinematoqrafçılar İttifaqının idarə heyətinin üzvü xalq artisti Oktay Mirqasımov kino sənətimizin qızıl fondundakı filmlərin nümayiş etdirilməsinin vacibliyindən danışdı. Tanınmış prodüser xalq artisti Murad Dadaşov Azərbaycan televiziya məkanında efir siyasətinin formalaşmasında reyting ölçü sisteminin təkmilləşdirilməsinə ehtiyac olduğunu bildirdi. Milli Elmlər Akademiyasının Qafqaz Şünaslıq İnstitutunun direktoru millət vəkili Musa Qasımlı isə televiziyada yayımlanan ictimai siyasi verilişlərin aparıcılarının hazırlıq səviyyəsi və bilik dairələrinin artırılmasının önəmini vurğuladı. Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Vahid Əziz reklam mətnlərinin Azərbaycan dilində düzgün tərtib olunmasının vacibliyini vurğuladı. Xalq artisti Faiq Ağayev yeni istedadlı gənclərin üzə çıxması məqsədi ilə redaktor, senarist və digər sahələr üzrə müsabiqələrin keçirilməsini, Mədəniyyət və İncəsənət Universitetinin kafedra müdürü əməkdar artist Azad Şükürov isə aparıcıların nitq mədəniyyətinin inkişaf etdirilməsi üçün ustad dərslərinin keçirilməsini təklif etdilər. Bədii Şuranın iclasında həmçinin əməkdar artist Gövhər Həzənzadə, Dövlət Rəssamlıq Akademiyasının professoru xalq rəssamı Arif Hüseynov, xalq artisti İlham Namik Kamal Bədii Şuranın fəaliyyətinə dair təkliflər verdilər. Daha sonra Bədii Şura üzvləri ATV-nin fəaliyyətində uğurlar arzuladılar. Qeyd edək ki, ATV-nin Bədii Şurasının tərkibinə Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev, Bakı Musiqi Akademiyasının professoru Xuraman Qasımova, xalq artisti tanınmış kinorejissor Ramiz Fətəliyev də daxildir. Məhmud Rövşənoğlu, Xəyyəm Nizamoğlu, Ramin İsmayılov, ATV Xəbər.